İranı bürümüş etiraz aksiyaları bugün səhər saatlarında da davam edir. Görüntülər Güney Azərbaycanın Təbriz şəhərindəndir. Endirilən İran İslam Respublikası bayraqlarının yerinə Cənubi Azərbaycan bayrağı qaldırılır. Qeyd edək ki, etiraz aksiyaları Məhsa Əminin İrfan polisi tərəfindən öldürülməsi ilə başlamışdı. Artıq aksiyalar siyasiləşib. Xüsusilə də Güney Azərbaycanda etirazçılar azadlıq, ədalət, milli hökumət şüarları səsləndirirlər.